Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 33 dəfə pozub. Bu barədə bir qaza Müdafiə Nazirliyindən məlumat verilib. Ermənistan Respublikası Berd rayonunun Aykepar, Mosaskex və Çinari kəndlərində yerləşən mövqelərdən Tovuz rayonunun Əlibəyli, Ağdam və Ağbulaq kəndlərində Çəmbərək rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən Gədəbəy rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən Azərbaycan ordusunun mövqeləri atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyarx, Güləburt, Ağdam rayonunun Yusifcanlı, Füzuli rayonunun aşağı Seyid Əhmədli, Kürdülər kəndləri yaxınlığında həmçinin Göranboy, Tərtər, Ağdam və Xocavənd rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də Azərbaycan ordusunun mövqeləri atəşə tutulub.